İnegedi rayonundaki Sopsan boya fabrikinde baş vermiş yangının teferruatı belli olub. Baku TV'nin müxbirinin elde etdiyi ilkin məlumata görə hadisə iri boya borularından birinin partlaması nəticəsində baş verib. Bu zaman fabrikaya məxsus avtomobil yanıb. Bundan əlavə fabrikin əməkdaşı Əsgər adlı şəxsin yanıq xəsarəti aldığı dəqiqləşib. Ayaqları yanan şəxsə həkimlər ilk yardım göstəriblər. Həmçinin yanğınla mübarizə zamanı Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarından zəhərlənənlərin və həkim müdaxiləsinə ehtiyac duyulanların olduğu da bildirilib.